Salam, saat 18 olan xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Xarici valyuta satışı artdı. Bakı merinin qardaşına yüksək vəzifə verildi. Koçaryan Azərbaycana gələcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun qardaşına yüksək vəzifə verib. Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahib Babayev Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun qardaşı Aydın Əzizovun vəzifəsini yüksəldib. Sahil Babayevin müvafiq əmri ilə Aydın Əzizov Bakı şəhərində yeni yaradılan 5 tibbi sosial ekspert komissiyasının Səbail, Yasamal, Nəsimi rayonları üzrə baş müdiri təyin edilib. Xəbəri Aydın Əzizov təsdiqləyib. Qeyd edək ki, bundan əvvəl Aydın Əzizov Səbail rayonunun tibbi sosial ekspert komissiyasının müdiri vəzifəsində çalışır. Ermənistan Bakıda keçiriləcək Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirləri Şurasının iclasında təmsil olunacaq. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Naqdaryan bildirib. Ermənistan Bakıda keçiriləcək Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirləri Şurasının iclasında təmsil olunacaq. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Naqdaryan bildirib. Yerevanın iclasda Xarici İşlər Nazirliyinin çoxtərəfli və ikitərəfli İqtisadi Əməkdaşlıq Departamentinin rəisi Aşot Koçaryan təmsil edəcək. Xarici İşlər Nazirləri Şurasının iclası dekabrın 14-də Bakıda keçiriləcək. Xatırladaq ki, Azərbaycan Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatına sədrliyi bu ilin iyun ayında qəbul edib. Təşkilat 1999-cu ildə yaradılıb və tərkibinə 12 dövlət daxildir. Azərbaycan, Albaniya, Ermənistan, Bolqarıstan, Yunanıstan, Gürcüstan, Moldova, Rusiya, Rumıniya, Serbiya, Türkiyə və Ukrayna. Azərbaycan Mərkəzi Bankı son 10 ayın yekunları üzrə bankların nəqd formada həyata keçirdiyi xarici valyuta ticarətinə dair məlumat açıqlayıb. Məlumata görə ötən ilin 10 ayı ilə müqayisədə banklar tərəfindən nəqd satılan xarici valyutanın həcmi 2 dəfəyə yaxın artıb. Azərbaycan Mərkəzi Bankı son 10 ayın yekunları üzrə bankların nəqd formada həyata keçirdiyi xarici valyuta ticarətinə dair məlumatları açıqlayıb. Məlumata görə ötən ilin 10 ayı ilə müqayisədə banklar tərəfindən nəqd satılan xarici valyutanın həcmi 2 dəfəyə yaxın artıb. Belə ki, bütün növ xarici valyutaların satışı ötən ilin 10 ayında 1 milyard 750 milyon dollar, 2018-ci ilin eyni dövründə isə 3 milyard 380 milyon dollar ekvivalentində olub. 2018-ci ilin yanvar-oktyabr ayında satılan nəqd xarici valyutanın təxminən 77,2% ABŞ dolları, 19,6% avro, 1,8% ingilis funt sterlingi, 1,4% isə rus rublu təşkil edib. İqtisadçı Rövşən Ağayevin sözlərinə görə bu göstərici 2015-ci ildən, yəni kəskin devalvasiya ilindən sonra ən yüksək göstəricidir. Ekspert deyir ki, satış 2 dəfə artıb. Bankların nəqd satdığı xarici valyutanın həcmi nəqd valyuta alışını təxminən 1,2 milyard dollar üstələyib. Əslində, dərin analiz tələb edən rəqəmlərdir. İqtisadi fəallığın ən aşağı həddə olduğu iqtisadi stansiyanın yaşandığı real gəlirlərin faktiki olaraq artmadığı dövrdə bütövlüklə ev təsərrüfatının və fiziki şəxslərin xarici valyutaya tələbatının artması real görünmür. İqtisadçı ehtimal edir ki, əsas səbəb valyuta tələbinin artmasında dövlət sektorunun xərclərinin ötən ilə nisbətən kəskin artımıdır. Söhbət xüsusilə də dövlət sektorunun investisiya təyinatlı xərclərinin artımından gedir. Rəsmi statistikaya görə bu ilin 10 ayında ötən ilin eyni dövrünə nisbətən təkcə hökumət mənbələri üzrə investisiya xərcləri 80%-dək artıb. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Bakıya səfəri zamanı Dağlıq Qarabağ münaqişəsini müzakirə edəcək. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Mariya Zaxarova jurnalistin Sergey Lavrovun Bakıya səfəri ilə bağlı sualına cavab verərkən bildirib. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Bakıya səfəri zamanı Dağlıq Qarabağ münaqişəsini müzakirə edəcək. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Mariya Zaxarova jurnalistin bu ölkənin Xarici İşlər Nazirliyinin başçısı Sergey Lavrovun Bakıya səfəri ilə bağlı sualına cavab verərkən bildirib. O deyib ki, Rusiya Xarici İşlər Nazirinin bölgəyə səfəri zamanı Dağlıq Qarabağ münaqişəsinin həlli məsələsi həmişə əsas mövzulardan biri olub.
Bu, əlbəttə ki, Rusiyanın bu prosesin həmsədr ölkəsi olması və bu mövzunun hər iki ölkə üçün vacib olması ilə əlaqədardır. Xatırladaq ki, Rusiya Xarici İşlər Nazirliyinin başçısı Sergey Lavrov dekabrın 14-də Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatının Xarici İşlər Nazirləri Şurasının iclasında iştirak etmək üçün Bakıya gələcək. Bu saatda bu qədər. Sağ olun.